IDEX 2021 sergisinde işimiz devam edir ve serginin növbəti günündə Azərbaycanın məhsullardan marağın durmadan artmasının şahidi ola bilərik. Sudan, Rusiya, İndoneziya və bir sıra Asiya ölkələrinin o cümlədən nümayəndələri bizim stendə yaxınlaşır, müəyyən silahlarımızla maraqlanır və gördüyünüz kimi həm də danışıqlar aparırlar. Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin vəzifəli şəxsləri təbii ki, həmin o qonaqlarla bir yerdə oturur, müəyyən məqamları müzakirə edir, istər optik nişangahlar nöqteyi nəzərindən, sursatlar, silahlar, müdafiə sistemləri, dronlarımız baxımından ilkin danışıqlar aparılır və bu da eyni zamanda bizim silahlara, bizim texnikaya olan marağın və onun xaricə satılması perspektivlərini özündə biruzə verir. Gün ərzində eləcə də serginin müxtəlif zonalardan nəzər salanda bəlli oldu ki, Azərbaycan özü də digər ölkələrdə maraqlanır. Söhbət Koreyadan, Türkiyədən, Rusiyadan gedir ki, məhz onların da müəyyən məhsulları ilə bağlı Azərbaycanda maraq var. Gün ərzində eyni zamanda gözlənir ki, Azərbaycan Sənayesi Müdafiə Naziri Mədəd Quliyev də bir sıra serginin müəyyən eksponatları ilə tanış olsun, müəyyən dövlətlərin rəsmi şəxsləri danışıqlar aparsın. Və bütün bunların hamısı Azərbaycanın bu sərgidə elə-belə gəlməsindən xəbər vermir. Əksinə, Azərbaycan bu sərgidə daha çox öz məhsullarını göstərmək və ordunun, ümumiyyətlə, bütün silahlı qüvvələrin arsenalını artırmaq məqsədi ilə digər ölkələrdən bizə lazım olan silah və texnikanın alınması ilə bağlı danışıqların aparılması istiqamətində də işləri görür. Hər halda müharibədən çıxmışıq və biz artıq başqa ölkələrdən fərqli olaraq daha gözəl bilirik ki, hərbi əməliyyatlar üçün hansı silah və texnika növü daha effektivdir. Bu baxımdan sərgidə Azərbaycan həm öz məhsulunu, döyüşdən uğurla çıxmış məhsulunu təqdim edir, həm də özünə lazım olan texnika və sursatların axtarışındadır.